Ermənistandan keçərək Azərbaycanın əsas hissəsi ilə Naxçıvanı birləşdirəcək marşruta alternativ yoxdur. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bugün keçirdiyi illik mətbuat konferansında bildirib. Lavrov bu marşrutun açıqlamasına maniyə yaratmaqda Qərbi ittiham edib. Son günlər Azərbaycan və Ermənistan liderləri öz ictimai çıxışlarında Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasında əlaqənin təmin olunması məsələsinə toxunublar. Ermənistan başnaziri Paşinyan çıxışında Zəngəzur dəhlizinin qətiyyətlə əleyhinə olduğunu bəyan edib. Rusiya, Azərbaycan və Ermənistan liderlərinin üç tərəfli bəyanatında qeyd olunub ki, regionda bütün kommunikasiyalar açılır və Ermənistan tərəfi Azərbaycanla Naxçıvan arasında kommunikasiyaların açılması öhdəliyini öz üzərinə götürüb və razılaşmaya görə həmin kommunikasiyaların təhlükəsizliyini Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd qoşunları təmin etməlidir. Azərbaycandan Naxçıvana İranın təqdim etdiyi marşrutla Ermənistandan keçən marşrutu müqayisə etmək məntiqsizdir. Üç tərəfli işçi qrup 2023-cü ilin iyununda Ermənistanın Süynik vilayətindən keçməklə ilk olaraq dəmir yolu əlaqəsinin açılmasını razılaşdırmışdı. Əldə olunan razılaşmalardan sonra imtina etmək bugün nadir hal deyil. Bu marşrutun açılmasına nə mane olur, mən bilmirəm. Azərbaycanla Naxçıvanı əlaqələndirəcək dəhlizin açılmasına Ermənistanın qərbli dostları mane olur. Bununla belə bu marşrutun bərpasına alternativ yoxdur.